Tanınmış Azerbaycanlı model Sofiya Həsən vəfat edib. İqaz xəbər verir ki, xərçəngdən əziyyət çəkən modelin 20 yaşı var idi. O, Türkiyədə müalicə alırdı. TikTok sosial şəbəkələrində də məşhur model sonuncu paylaşımında bildirib ki, 2 gün sonra ağciyər əməliyyatına girəcək. Amma daha sonra sosial media hesabında post paylaşaraq bildirib ki, vəziyyətinin yaxşı olmamasına görə əməliyyata girə bilməyib. İzləyiciləri onun vəfatından çox sarsılıb. Allah rəhmət eləsin.